Akşamınız xeyir olsun, hörmətli izləyicilərimiz, partnyorlarımız. Bugün bizim növbəti Zoom təlimimizdir biznes haqqda və bugünkü mövzumuz demək ki, biznesə necə düzgün dəvət eləmək, insanları necə dəvət eləmək. Bugün bizim rəngarəng bir Zoom təlimimiz olacaq, belə ki, bizim öz partnyorlarımız öz təcrübələri ilə bölüşəcəklər. Onlar necə dəvət eləyirlər, onlarda bu necə alınır. Yaxşı olar ki, hamı ruçka, qələm, dəftər götürsün və özü üçün qeydlər eləsin. Səslərə də nəzarət eləyin ki, səsiniz, mikrofonun səsi açıq qalmasın. İlk öz təcrübəsini bizi ilə bölüşür. Gözəl bir lider, gözəl bir komanda rəhbəri Dilşad xanım Mirzabutova. Buyurun Dilşad xanım. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Salamlayıram hər kəsi. İstəyirəm mən dərinlərindən kampaniyaya gəlmə necə məndə baş verdi bundan danışam. Mən ümumiyyətlə ali təhsilli fortepiano müəlliməsiyəm. Musiqi məktəbində çalışıram. Yəni tələbələrim var, valideynlərim var. Mən heç vaxt biznes sahəsinə gəlməyi planlaşdırmırdım həyatımda. Sağlamlığımızdan dolayı Cəmaliyyə xanımla bəzi proqramları məsləhətləşdik və məhsulları qəbul etməyə başladıq. Məhsulları qəbul etdikdən sonra, məhsulların möcüzəsini gördükdən sonra bir neçə illər istifadə etdiyimiz məhsulların heç bir təsirini görmədiyimizə görə bu məhsulların təsirini görəndən sonra bizdə çox böyük inam hissi yarandı. Və mən istifadə etməyə başladım məhsulları. Üzr istəyirəm, mən bugün evdə deyiləm. Ona görə, demək, məhsullara görə məndə çox böyük inam hissi yarandı. Yoldaşım mənim böyük sağlamlığında problemlər yaşayırdı. Özümdə var idi bəzi problemlər və uşaqlarda. Bunları istifadə eləyəndən sonra özümdə başladım yaxınlarıma, deməli, məhsullardan həm hədiyyə etməyə, ən əzizlərimə, atama, anama, qardaşıma, qardaşımın övladlarına hədiyyə etdim. Onların da inamlarını gördükdən sonra, onların da etibarını gördükdən sonra məhsullara ürəkləndim. Başladım iş yoldaşlarıma təklif etməyə. Hansı ki, iş yoldaşlarım çox bahalı firmalardan üz baxım məhsulları istifadə edirlər, kosmetik məhsullar istifadə edirlər. Bunlar da mənə olan etibarlarından, hörmətlərindən məni qırmamaqdan ötürü dedilər ki, bir dəfə istifadə eləyə baxaq, əgər xoşumuza gəlsə, biz səndən götürəcəyik. Və məndən aldıqları məhsuldan çox razı qaldıqlarına görə bütün məktəbdə professorlar, müəllimlər mənə yaxınlaşdıqca bir-bir özümə də xoş təsir bağışlayırdı ki, mənim sözüm, etimadım yerə düşmədi, məhsullar mənim üzümü qara eləmədi. Mən bu şirkətə insanları dəvət etmək üçün şablon bir qaydadan istifadə etmirəm. Ümumiyyətlə həyatda şablonu sevən bir insan deyiləm. Orta məktəbdə müəllim mənə bir cümlə yazdırırdısa, imla şəklində sinifə, o cümləni hamı bir cür yazırdısa, mən o cümləni mütləq dəyişməliydim. Çünki mən onu özümü mümkünləşdirməsəm, mümkün deyildi qavramağım və kiməsə çatdırmağım. Hal-hazırda da elə insanlar var, onları məhsulla bağlı dəvət edirəm. Elə insanlar var ki, bilirəm, konkret işləmək istəyir. O cür dəvət edirəm. Elə insan var ki, heç bir kəlmə demirəm, deyirəm ki, sən burada mənim yanımda olmalısın. Yəni, insanlar var bizimdə, burada da var, komandamda da həmin insanlar var, hansı ki, çox şübhə ilə yanaşırdılar. Yaxınlarım idi, dedilər ki, biz ucuz məhsullardan istifadə edirik. Bir balaca daha qiymətli fərqlidirsə, bu şirkətin məhsullarını istifadə edənlər olmaz. Amma indi bir gündə hal-hazırda komandaları var, işləyirlər. Maşallah olsun, artıq formalaşmış komanda şəklində işləyirik. Yəni, komandamda insan var ki, məhsulu istifadə edib, etibar edib gəlib. İnsan var ki, sırf qazanc istəyib gəlib. İnsanlara fərdi yanaşmaq lazımdır. Əgər mənim komandamda bəzən insan olur ki, mənə deyir ki, Rəşad xanım, mən bugün bir yaşlı xanımdan oturmuşdum. Ayaqları çox ağrıydı, mən onu dəvət edə bilmədim. Mənə dəvət üsulunu öyrədin, zəhmət olmasa. Mən necə eləyim, nə qədər o xanımın ətrafında fırlandım, ona məhsullarımız barədə danışa bilmədim. Mən də onda o insanlara deyirəm ki, siz direkt şansınıza bir məhsulu satışa çıxarmaq kimi o xəstə insanın yanında desəz, o sizə heç vaxt etibar etməz, heç vaxt sizdən məhsul almaz. Siz onunla söhbət eləməlisiniz, tanış olmalısınız və söhbət əsnasında
istifadə edib razı qaldığınız məhsul barədə danışmalısınız. Satış barədə ümumiyyətlə ya da onun yanında tanışın, yani tanış olmayan insanın yanında danışmamalısınız ki, mən də bu məhsulları satıram, çox gözəl keyfiyyəti var, gəlin siz də bundan alın, bu mənim nəzərimdə səhv yanaşımdır. Siz o insanın problemlərindən xəbər tutandan sonra özünüzün də ona oxşar problemləri olduğunu və hansı məhsullarla o işte, problemdən yaxa qurtardığınızı o insana deyəndə o sizdən özü soruşacaq. Bu hansı şirkətdir, hansı məhsullardır, mən də ondan istəyirəm. Ondan sonra o insana o məhsullar barədə məlumat verə bilərsiniz, siz onu dəvət edə bilərsiniz. Bilmirəm, vaxtımız var, Kemalə xanım yoxdur, başqa spikerlər danışmalıdır. Mən uzun danışa bilərəm. Aha. Teşekkür ederim Dilşad Hanım. Size teşekkür ederim. Dilşad Hanım hal-hazırda büyük bir komandanın rehberidir ve öz xəttinə çok insanlar dəvət edir. Bu onda çok asanlıkla alınır ve hal-hazırda öz təcrübəsindən bölüşdü. Yani belə deyildi, bir qayda yoxdur. Yani öz qarşındakı insana uyğun dəvət edirsiniz. Belə başa düşdüm. Çox sağ olun, təşəkkür edirəm. Növbəti spikerə sözümüzü verək. Tahirə Nəcəfova. Buyurun, Tahirə xanım. Salam, axşamınız xeyir olsun. Axşamınız xeyir. Mənim biznes etməyirəm sizə ilk öncə anlaşacağım. Özümü etməyəyim. Mənim adım Nəcəfadəm. Şirkətdə öz komandamla birlikdə 10 min təbarak edirik. Və mən deyirəm danışmaq ki, ilk öncə yeni komandada səhvlər barədə. Yəni siz planı təqdim edəndə hansı səhvləri eləyirlər. Mən hamısı qeyd etmişəm ki, işdən çıxmasın. Və ilk öncə başlayaq telefonla. Planı heç vaxt telefonda izah etməyən insana siz biznes planı tam təqdim edə bilməyəcək. İnsanda yəni müxtəlif fikirlər olacaq. İlk öncə onu görüşdən etmək lazımdır. Sadə təyin etmək lazımdır. Harada görüşəcəyiniz həmin insana və sizə uyğun olmalıdır. Və yaxud da siz görüşdən edirsiniz, siz artıq ofisə yaxınlaşa izah edirsiniz. Həftə görüşdən etmirsiniz, ofisdə yaxud da hansı bir kofi içmək istəyirsən insanla hansı bir istəyirsən danışsa, orada etmələsində da izah etmək olmaz. Və özünüz tam məlumat bilmirsə ki, biznes planı necə izah edir. Öz məsləhçinizlə özünüzə çağırın, onun sözünü kəsirsiniz. Məşq bu belədir, başlayırsınız şirkətimizin 100 və 200 balından izah etməyə. Bu da yanlış bir fikirdir. Siz insanda elə bir düşüncə yaradırsınız ki, siz ondan pul qazanmaq istəyirsiniz. Ona görə də bu səhvləri heç vaxt etməyin. 100 bal, 200 bal artıq müəyyən müddətdən sonra izah edəcəksiniz ki, şirkətin necə gəlir əldə edə bilərsiniz. Və mən həmişə öz konsultantdan belə izah edirəm ki, dress kodum, yəni geyim tərzini və necə deyim, parfümü, sonunda naqlar, mütunlar kimi. Əlbəttə ki, əgər biznes planı görə həmin insansızsa, xanımlarda da ən çox minus dediyim, sport geyimdə biznesi izah edirlər. Öbürü yanlışdır. Uşaqlar öz yani şirkətin güzgüsü. Yəni ona şirkətimizə uyğun olaraq biz təqdimatı etdik. Və buna uyğun da mütləq ilk öncə siz öz giyiniz paltarlarına nəzarət eləməlisiniz. Və əmin olun ki, inanın, yəni kənardan biz necə deyim, mərkəzdəyik. Hər kəs bizi izləyir. Və buna uyğun bizə qiymət verir. Belə bir insan var, biz şirkətə yəni təqdim edir. Öncə həmişə geyim tərzinə fikir verir. Özünüzdə əmin olmalısınız. Biznes planı əgər bilmirsinizsə, üçlü şəkildə siz görüş tənəməsi özünüz və məsləhətçiniz. İlkin, yəni daxil olan şirkəti olan ilkin daxil olan məsləhətçiləri nəzər quram mən. Əlbəttə ki, iki aylardır şirkətin məsləhətçiləri məsləhətçinizlə yaxınlaşır. Təyinatı olan yerə və izah edirsiniz. Çünki insan hiss edir ki, siz biznes planı bilirsiniz, yoxsa və
bir mövzu danışırsa heç vaxt tutmayın. A, U sözlərinə istifadə eləmir. Çünki insanda siz güvənsizlik hissini yaradırsınız. Yəni biz onu bildiririk ki, biz heç nə bilmirik, sadəcə olaraq mən sən dəvət eləmişəm ki, səndən pul qazanım. Elə bir təsirə malik olur insana. Yəni qırağdan biliksiz konsultantı məsləhətini seçmiş ola biləcəksiniz. Həm də istifadə etməyin. Deyəsən, məncə, baxıb deyərəm sonra sənə, bilmirəm dəqiq, kimləsə soruşam. Yəni, sözlərini heç vaxt istifadə eləməyin. Yenə gəlir burada yeni insan mənsizliyi gətirib çıxardır. Yəni, siz özə deyirsiniz ki, mən bir nəfət barədə, prosto səni çağırmışam, gəl, prosto, bax, gör, nə var burada. Yəni, mən çatış edirəm sadəcə olaraq. Gəlməzsə, odan oyadan da belə biznes planı əzbərdən bilməlisiniz. Biznes planı da hər kəsin öz back ofisində var. Yəni, bunu məsləhətçi keçən kimi əzbərləm. Gələcək siz görüşlər keçirdiniz. Təfiq edilərsiniz hər kəsə. Məsləhətçi özümdən götürüm. Mən ilk öncə kimlənsə tanış oluramsa, həmin insan barədə öncədən informasiyam olmalıdır. Məlumatım olmalıdır. Bu hansı şəxsdir? Hardan tanıyır? Gətdə nə əldə eləmək istəyir? Yəni, bütün suallar mən öncədən bilməliyəm. Ki, həmin insanlar, necə deyim, diyaloğumuz tutsun. Məsə bir plana yanaşı həmin məhsulu da təqdim edəm. Şirkətimizin biznes planı, biznesi məhsul üzərində qurulub. Deyək sizə, trener, biz həmin insan şampunlar at verməyəcəksək. Bizim sportiv seriyamızın informasiyonu. Onu öncə hazırlamalısınız. Slaytlar olmalıdır sizdə. İndi hamımızın öz telefonda Android-dir. Not özünüzə gətirə bilərsiniz ki, tam izah edə bilərsiniz həmin insana, yəni formada. Mən məsəl üçün özüm planşetim ya notbuğunu gətirəm ki, həmin insana izah edəyim. Siz hansı məhsulları işləyə bilərsiniz? Yəni, əgər ofisə deyilsiniz, ofisi belə izah edəyim. Ona görə həmişə özümdən biznes plana yanaşı. Özümün slaytlarını gətirəm, öncədən hazırladığım. Munira xanım, səsi bağlayın zəhmət olmasa. Munira xanım. Və ilk öncə özünüzü təqdim edəndə həmişə özünüzü güvəniniz olsun. Yəni, biz şirkətdə əgər biznes qururuqsa, ilk öncə özünüzdən başlamalısınız. Güvən hissi olmadıqdan sonra dediyimiz kimi, yəni şirkətdə gələn yeni insan sizi eşitməyəcək, gələcədə ikinci görüşə də gəlməyəcək, başqa məsləhətçini seçəcək. Başqa artıq qrupda işləməyəcək, çünki sizi anlamadı, sizi eşitmədi, sizin təklifinizi başa düşmədi. Yəni, belə bir problemə gətirib çıxardı. Mənə gəldi ki, fikrimi tam çatdıra bildim. Məndən bu qədər. Təşəkkür edirəm, Tahirə xanım. Çox gözəl təcrübənizi də bölüşdünüz. Çox gözəl məlumatlar da verdiniz. Təşəkkür edirəm. Və sözü verək növbəti fikrə Şahin Abdullayev. Zəhmət olmasa. Salam, axşamınız xeyir olsun, hörmətli və dəyərli biznesmenlər və biznes leydilər, qrup əhli. Çox gözəl mövzudur, həqiqətən də bugün hamı üçün çox maraqlı və çox cəlb edici mövzudur. Çünki demək, şirkətə təzə qoşulan insanlar ilk öncə bilmirlər insanları necə dəvət eləsinlər, insanları hardan tapsınlar və onlarla necə ünsiyyətdə olsunlar və necə rəftar eləsinlər. Ona görə də mən ümumiyyətlə özüm haqqında danışım ki, mən bu şirkətə hərə bir cür gəlibdir. Bəziləri xəstəliklər vasitəsilə, yəni özlərini müalicə ediblər, bəziləri biznes vasitəsilə gəliblər, bəziləri təsadüfi olaraq kimsə təklif edibdir. Mən özüm şəxsən bura biznes qurmaq məqsədi ilə gəlmişəm. Yəni, biz mənim nasabik, Fuad müəllimdən, Buqar müəllimdən biz dostuyduq, dost olmuşuq və mən özüm də universitetdə oxuduğum müddətdə, yəni cavan idim, 18-19 yaşım var idi, bilirdim network marketing nə olan şeydir və ona görə də təklif olunan kimi mənə və mən qəbul elədim və işimə başladım və şirkəti sevdim, məhsullarını istifadə elədim, nəticələr gördüm və demək, ətrafımdakı dostlarıma, ətrafıma təklif eləməyə başladım və biznesimi qurdum. Ümumiyyətlə, belə deyək ki, şirkətə insanları dəvət eləməyin iki yolu var. Bir yol standart yoldur, bu yol özünüz bilirsiniz ki, siyahı yoludur. Bu adətən aiddir təzə başlayanlara.
Ve təzə başlayan insanlar mütləq siyahıdan istifadə eləməlidirlər. Çünki onların təcrübəsi yoxdur. Bilmirlər qarşı tərəflə necə danışacaqlar. Qarşı tərəflər deməli inkar eləsələr, yəni işləmək istəməsələr, nə cavabları verəcəklər və onlar insanları itirəcəklər. Buna görə də mütləq və mütləq siyahı üsulundan istifadə eləməlidirlər. Amma siyahı üsulundan istifadə edənlər çox adam, yəni yeni adamlar səhvlərə yol verirlər. Və bu səhvlərdən biri də budur ki, onlar demək özləri olmurlar. Məsələn, siyahıdan nastavnik olar üçün adam siyahıdan zəhmət olmasa mikrofonları bağlayır. Demək, siyahıdan insanları seçirlər, amma belə deyək, özləri iştirak eləmirlər. Yəni, məsələn, adamı göndərirlər, deyirlər ki, məsələn, mənim adamımdan siz danışın, özümüzün vaxtımız yoxdur, gələ bilmirəm və s. Yəni, bu cür üsullardan istifadə edirlər. Bu, tamamilə səhv fikirdir. Və mən üzümü yeni tutanlara, üzümü yeni başlayanlara tuturam və deyirəm ki, heç vaxt belə bir səhv eləməyin. Niyə görə? Çünki siz nastavnikinizdən öyrənməlisiniz. Yəni, o heç vaxt da həmişə sizin üçün adamlarla danışmayacaq. Siz bunu öyrənməlisiniz. Bir dəfə, iki dəfə, üç dəfə sonra özünüz danışmalısınız insanlarla və şirkəti təqdim eləməyi bacarmalısınız. Bu birinci standart üsuldur. Yəni, bu yenə də dediyim kimi yeni başlayanlara aiddir. İkinci üsul isə demək, insan özü individual yanaşmalıdır. Yəni, özünün insanın yaradıcılıq hissi olmalıdır. Özü individual yanaşmalıdır. Məsələn, qarşısındakı tərəf qohumdursa, onunla tamam başqa cür şirkəti prezentasiya eləməlidir və yaxud da qonşusudursa başqa cür, xəstə adamdursa başqa cür, məsələn, təklif eləməlidir bu işi, bu şirkəti. Və Tahirə xanım bayaq çox gözəl vurğuladı, mənim ən çox sevdiyim mövzulardandır. Mütləq geyiminə, ondan sonra hətta telefonuna kimi, yəni işlətdiyi telefona kimi yəni fikir verməlidir. Fərz edək ki, siz yeni bir adamdır, yəni ona işə dəvət eləmişsiniz və özünüz də belə deyək, çox sadə bir telefonla, qırıq bir telefonla ona biznesi başa salırsınız. Yəni, bu çox gülünc çıxar. Yəni, qarşı tərəf nə fikirləşəcək? Deyəcək, bu özü biznesdən danışır, 3.000, 5.000, 10.000 puldan danışır, avtomobildən, ev layihəsindən danışır, amma özünün işlətdiyi 50 manatlıq telefona bax. Yəni, bu xırda detallara kimi yəni, fikir vermək lazımdır, həqiqətən də. Və mən yəni, bununla bağlı bir özünün arasında misal çəkmək istəyirəm. Demək, bir dəfə mən haradasa bir 5-6 ay olardı. Rəhmət olmasa mikrofonları bağlayın, danışmaq olmaz. Demək, bir dəfə mən özüm təsadüfən aptekə yolum düşdü, spirt alırdım evə. Demək, aptekçi xanımla farmasevt yəni, öz işindən şikayətləndi. Və dedi ki, yəni mən iş tapa bilmirəm filan. Yəni söhbət daha doğrusu belə getdi ki, yəni mən dedim ki, mən də tibb sahəsində çalışıram. Yəni mənim təbii ki, məqsədim bu idi ki, bu insanı işə dəvət eləmək. Yəni tanımadığım bir insan idi və o dedi ki, yəni yaxşı iş olsaydı mən də işləyərdim və mən söhbətin məcrasını yönətdim, yəni Sibirski Zdorobyaya. Və həmincə yerindəcə prezentasiya elədim. İndi qıraqdan duran adam fikirləşər ki, yəni ofisdə dəvət eləməlisiniz, yanınızda nastavnik olmalıdır. Yəni, bu cür fikirləşir. Amma əslində bu standart dəvət yoludur. Bu vəziyyətdə mən sırf bu üsulu seçdim. Və sizi inandırım ki, mən tanımadığım farmasevti Sibirski Zdorobya şirkətinə həmin andaca, yəni yarım saatlıq söhbətdə sonra deməli qeydiyyata da saldım və həmin insanı 4 aya mən BTM-inə çatdırdım da. Yəni, mənim başıma gəlin bu əhvalat idi, danışdım. Yəni, sözümü buna gətirirəm ki, hər bir insanla individual danışılmalıdır. Məsələn, fərz eləyək ki, siz bir yaxın bir qohumunuzla gedirsiniz söhbətə və yaxud da bir qıraq bir dostunuzdur, o ayını 2.000, 3.000 pul alır. Yəni, mənim şəxsən komandamda belə bir təsadüfə rast gəlmişəm. Məsələn, siz ona gedib 100-200 manatdan
danışsanız, o təbii ki sizin biznesinizi kabul eləməyəcək. O qayıdıb deyəcək ki, mən zaten 2000-3000 pul alıram, evim də var, maşınım da var. Siz ona tamam başqa cür yanaşmalısınız. Siz artık ona 5000-ləri, 10000-ləri, 20000-ləri göstərməlisiniz. Siz ona belə deyək, şirkətdə artık yüksək əmək haqqı alan Şahnaz xanımı, İradə xanımı göstərməlisiniz. Yəni onda yeni bir şey yaratmalısınız ki, o bu dəvəti qəbul eləsin. Məsələn, mənə bəziləri deyirlər ki, məsələn, yüksək maaş alan insanları siz necə dəvət edirsiniz? Bu mümkündürmü? Bəli, mümkündür. Mən bu yaxınlarda şəxsən Sokarda 2500 manat əmək haqqı alan bir oğlanı işə dəvət eləmişəm və qoşmuşam da. Ona görə də yəni, bu işə fərdi yanaşılmalıdır, individual yanaşılmalıdır. Və belə deyək, burada psixologiya da önəmli rol oynayır. Burada məndən qabaqca yəni, speakerlər vurguladılar. Siz qarşı tərəfin belə deyək, nə işlə məşğul olduğunu, harada işlədiyini, ümumiyyətlə nə xasiyyətdə olduğunu barəsində də az da olsa məlumatınız olmalıdır ki, qabaqcadan biləsiniz onunla necə danışacaqsınız və hansı üslubda danışacaqsınız. Bütün bu xırda detallar səbəb olur ki, siz demək insanları müvəffəqiyyət əldə edib, siz insanları şirkətə qeydiyyata salırsınız. Və hər bir insan, hər bir konsultant öz üzərində işləməlidir və səhvlərini qeyd eləməlidir. Məsələn, mən təzə başlayanda özümə dəftər tutmuşdum və qarşılaşdığım insanlar, hansı insanları ki, qoşa bilmirdim və yaxud da ki, hansı insanları da gec qoşurdum, dəftərimdə mən qeyd eləyirdim. Mən necə danışdım, o hansı sualı verdi, mən nə səhvlərə yol verdim və mən növbəti dəfə artıq görüşlərimdə o səhvləri düzəldirdim. Və düzəldə artıq belə deyək, mən mükəmməlləşdim. Təbii ki, heç vaxtı qorxmuyor. Məsələn, əgər siz bir insanı dəvət edə bilmirsinizsə, sizdə alınmırsa, heç vaxt ruhdan düşməyin, qorxmayın və fikirləşməyin ki, məndə alınmadı. Mütləq sizdə alınacaqdır. Yetər ki, siz həvəsli olasınız. Yetər ki, siz öz səhvlərini düzəldəsiniz və növbəti görüşlərdə bu səhvləri yerinə bu səhvləri eləməyəsiniz. Və sizi inandırım ki, siz mütləq və mütləq müvəffəq olacaqsınız. Məndən bu qədər, Cəmilə xanım. Çox sağ olun, Şahin müəllim. Çox gözəl məlumatlar verdiniz. Demək olar ki, hər bir, hər tərəfli fikirlər açıqladı bizə dəvəti. Mən də öz yanaşmamı bildirim. Məli, əslində, dəvət hər kəs üçün individualdır. Hər kəsin öz yanaşması var və bizim qarşıda oturan adamdan kimə biz onu dəvət eləyiriksə, bundan da çox şey asılıdır. Burada tam dəqiq qaydalar yoxdur. Amma bəzi punktlar var ki, onları mütləq biz qeyd eləməliyik və bu qaydalara riayət eləməliyik. Deməli, ilk növbədə biz dəvət etdiyimiz insanı, bayaq Şahin müəllim də qeyd elədi, onun haqqında məlumatımız olmalıdır. Məlumat yoxdursa, biz onunla tanış oluruq. Tutaq ki, sizin partnyorunuz dəvət edib yeni bir insan və siz də prezentorsuz, yəni təqdimat etməlisiniz, həmin insana çatdırmalısınız bizim şirkət haqqda. Bu zaman biz onunla isti münasibət qurmalıyıq, tanış olmalıyıq. Yəni, mən özüm haqqda danışıram. Mən Cəmalə Əmrullayeva, piano müəlliməsi, ali təhsilli piano müəlliməsi. Mən 2017-də bu şirkətə qoşulmuşam və ondan da həmən bu deməli, məlumatları alırıq. Bu insan kimdir, harada işləyir, ailəlidirmi, övladları varmı? Və bu məlumatları alandan sonra keçirik, deməli, soruşuruq, siz bizim şirkətlə tanışsınız, bizim məhsulları tanıyırsınız mı? Və əgər tanıyırsa, hansı məhsullardan istifadə edir, o haqda biraz məlumat topluyuruq və tanımırsa da danışırıq ki, bizim şirkət 65 ölkədə 25 ildən artıqdır, artıq fəaliyyət göstərir və ailə üçün ibarət, bütün 5 vitrindən ibarətdir, yəni sağlamlıq, gözəllik, idman qidaları, gündəlik ailədə istifadə olunan məhsullar və parfümeriya. Bu barədə qısaca məlumat verdikdən sonra özümüz haqda 2 dəqiqəlik tarixçə danışmalıyıq. Bu tarixçəni siz bir vərəqdə yazırsınız və onu əzbər, təmiz yəni şəkildə bilirsiniz, tam cümlələri
baxın, elə gəlir sizə ki, bu asandır, amma siz oturub onun üzərində işləyəndə görürsünüz ki, gör nə qədər mən düşünməliyəm ki, düzgün cümlələr olsun, düzgün sözlər olsun. Və siz öz tarixçənizi danışmalısınız, necə olub bu şirkətə qoşulmuşsunuz. Tarixçə belə olmalıdır. Məsəl üçün, sizin əgər uğurlarınız olubsa, siz çoxdan qoşulmuşsunuz, öz uğurlarınız var. Məsəl üçün, siz indi BT5000 rangındasınız və yaxud 2 aya, 3 aya BT1000 rangına gəlmişsiniz. Bu haqda danışırsınız ki, mən artıq, məsəl üçün, mən belə danışıram. Mən 4 aya 5000 bala gəlib çıxmışam və burdan premiya almışam. Sonra mənim maaşım 400-600 manata yaxın maaşla düşmüşəm 4 ayın içində belə. Amma sizin hələ ki təzə başlamışsınız və sizin hələ ki uğurlarınız yoxdur və siz burada təzəsizsə, bu zaman siz öz nastavnikinizi misal göstərə bilərsiniz. Məsələn, mən əvvəl həməşə öz nastavnikini misal göstərirdim ki, o səyahət qalibidir, o Ərəb əmirliklərinə səyahətə gedib, onun bu qədər maaşı var. Və s. Və yaxud da siz öz aldığınız adi bir diş pastasından və yaxud hansısa bir məhsuldan istifadə etmişsiniz, ondan bir nəticə görmüşsünüz. Bu da sizin tarixçəniz ola bilər ki, bax, bilirsən, mən belə xəstə idim, filan-filan məhsulları qəbul elədim və çox gözəl təsir elədi. Ona görə mən səni bura dəvət edirəm. Və sizin sözləriniz, sizin dəvətiniz tam əminliklə olmalıdır. Əgər səsdə biraz titrəyiş varsa, əgər siz hələ özünüz tam qərarlı deyilsiniz ki, bu şirkət doğrudan mı görəsən yaxşıdır, görəsən mən doğru mu eləyirəm bu insanı dəvət edirəm, o mütləq hiss olunacaq. Və o insan sizə şübhə ilə yaxşıdır. Səsləri bağlayan. Deməli, ona görə tam əminliklə, tam özünüzə arxain olmaq üçün əlbəttə ki, ilk qızıl qayda odur ki, biz özümüz məhsulu qəbul edirik. İlk şirkətə addım atdığımız gündə biz məhsulu qəbul edirik. Nəticə məhsulun keyfiyyətini görürük və insanları dəvət eləməyə başlayırıq. Deməli, öz tarixçəniz 2 dəqiqədən uzağı 3 dəqiqədən artıq olmamalıdır. Ən uzağı 3 dəqiqə. Yəni, bunu evdə saatla baxıb, məşq eləyib bir vərəqə yazırsınız və sizin hazır tarixçəniz olur ki, həmişə bütün insanlara bu təqdim olmalıdır. Tarixçəni danışdıqdan sonra biz, demək, mən belə eləyirəm. Öz bloknotumda, baxın, belə xətt çəkirəm. Bir tərəfdə məsləhətçi, bir tərəfdə müştəri, sonra da məsləhətçi yazıram. Baxmayaraq ki, o insan, mən bilirəm ki, müştəridir, mən yenə də ona hər iki qaydan, hər iki tərəfi də göstərirəm. Məsləhətçi, müştəri tərəfində yazıram 5%-dən 15%-ə qədər indirim, 6 ay ardıcıl 50 manatlıq alış edirsiniz. Sizin 5 manat hər ay indiriminiz olur. Üstəgəl də hədiyyə özünüz istədiyiniz, seçdiyiniz, siyahıdan seçdiyiniz bir məhsul sizə hədiyyə düşür. Bu müştəridə yazıram. Məsləhətçidə isə deyirəm, baxın, sizin belə bir imkanınız da var. Tutaq ki, o insan hələ ki müştəridir. Amma sizin belə bir imkanınız da var əlavə gəlir qazanmaq üçün. Və burada da deyirəm ki, baxın, sizin 15% müştəridən də ən böyük gəliriniz. Amma məsləhətçi də sizin 25% deməli qazancınız olur və üstə gəl hədiyyələrə qoşulursunuz. Bu sizin ilk addımınızdır və ilk şirkətin sizə verdiyi dəstəkdir. Amma sonra əlbəttə ki, bununla bitmir və bizim orada böyük bir biznes planımız var. Və deməli məsləhətçini bu cür göstəririk. Və hamısını burada qeyd edirəm, hədiyyələri, 6 ay hədiyyələr və mütləq onu deməliyəm ki, siz əgər məsləhətçi olmaq qərarı verirsinizsə, yəni biz sizi indi məsləhətçi kimi qeydiyyatdan keçirdə bilərik. Amma bu daha məsuliyyətli bir addımdır, yəni siz burada düşünərək qərar verin ki, siz gün ərzində ən azından 2 saatınızı bu işlə məşğul olmağa ayırmalısınız bizim mütləq Zoom təlimlərimizə qoşulmalısınız, öyrənməlisiniz və məhsullarınızla tanış olmalısınız. Və onun seçimini soruşuram. Burada mən öz seçimimi qeyd edirəm ki, mən nəyi seçdim və niyə seçdim. Mən məsələn belə deyirəm ki, mən özüm bura sağlamlıq üçün gəlmişdim. Sağlamlıq məhsullardan istifadə etmək üçün gəlmişdim. Amma ay yarıma alınan çox gözəl oynaq proqramından alınan çox gözəl nəticəyə görə mən düşündüm ki, insanlara həm sağlamlıq, həm də əlavə gəlir
təklif etmək, eyni zamanda insanlara sağlamlıq vererek özümün əlavə gəlir kazanmağı, bundan gözəl nə ola bilər? Və mən burada biznesə qoşulmaq qərarıma gəldim. Yəni, mən bunu da, deməli, siz burada nəyi seçmişsiniz və niyə seçmişsiniz, bunu da qeyd etməlisiniz. Daha sonra, əgər sizin demək ki, şirkət haqqında az məlumatınız var, hələ ki siz yenisiniz və özünüzə əmin deyilsinizsə, mütləq yeni insanı dəvət edəndə öz nastavnikinizə müraciət eləməlisiniz. Mən özüm belə eləyirəm. Tutaq ki, artıq mənim komanda bilir, yeni insan dəvət eləyir bir başqa adamı, özü də yenidir və yeni bir insan da dəvət eləyir, onu yazılmasını istəyir. Mən saat təyin eləyirəm, məsəl üçün, sabah yaxud bugün axşam saat 7-də biz üçlü video görüşə keçirik, deməli, WhatsApp zəngi olur. Həmin mənə qoşulan o yeni partnör ruçka və bloknotla daxil olur və həmin o yeni, onun da dəvət etdiyi yenə də ruçka və bloknotla daxil olur. Və mənim partnör heç nə danışmır. O diqqətlə qulaq asır, çünki 2-3 dəfədən sonra o özü bu təqdimatı etməlidir. Mən isə yeni insanla danışıram. Yəni bu hal haçan olur, o zaman olur ki, biz canlı görüşə bilmirik. Görsən, məsafə fərqi var və mümkün deyil görüşmək. Amma 99% çox yaxşı olar ki, siz yeni insanı ofisə dəvət edəsiniz. Çünki ofis bizim, necə deyim, hər tərəfli göstərir insana ki, bura nədir, siz orada ora gələn insanları görür, alış-verişi görür və biz deməli bu təqdimatı edəndən sonra mən mütləq vitrinə yaxınlaşıram, oradan 2-3 məhsulu götürüb həmin bu yeni insana göstərəm. Bütün məhsulları göstərmək lazım deyil, yalnız 2-3 və bu burada mən yazdığım bu müştəri və məsləhətçi vərəqi çevirib mütləq yeni gələn insana təklif edirəm. Baxın, hazır gəlmişsiniz, mən buradayam və sizin ailə üzvlərdən, özünüzə, uşaqlara, yoldaşınıza və yaxud valideynlərinizə kimin üçün proqram tərtib etməyimi istərdiniz? Kimin problemi varsa, hamız üçün mən təmənnası sizə proqram tərtib eləyirəm. Və və bir-bir qeyd edirəm kimə nə lazımdır, hansı məhsullar lazımdır, onu başa salıram, hətta lazım qiymətlərini də yazıram və vitrinə yaxınlaşanda artıq onun o siyahıdan olan məhsullarından götürürəm, göstərirəm və deyirəm ki, baxın, sizdə siyahıda bu var və elə məhsul var ki, bizdə hal-hazırda bitmək üzrədir, onu daha çox vurgulayıram və burada əsas qayda odur ki, yeni qoşulan insan evə mütləq ən azından bir məhsulla da olsa evə getsin və o evə elə bir həvəslə biz ona başa salmalıyıq, elə göstərməliyik ki, o evə hətta həyəcanla getsin ki, mən gedim tez bu məhsulu açım, istifadə eləyim. Beləliklə, deməli, müştəri və məsləhətçi onun cavabını aldıqdan sonra, əgər bu insan müştəridirsə, biz onu dəvət edirik bizim Zoom təlimlərə, haçan ki bizdə müştərilər üçün olur, məhsul haqda olur və yaxud hazır bizim video yazılarımız var, tutaq ki bu insana üzə qulluq maraqlıdırsa biz həmin video yazını tapırıq YouTube-dan, ona onu göndəririk ki bugün baxarsan buna mütləq, əgər məsləhətçi və Vaysiberian proqramını ona deməli, yüklədirik telefona, orada o məhsullar haqda məlumatlar yığa bilir. Mütləq kataloq təqdim edirik. Əgər ofisdə kataloq varsa, insan deməli, canlı kataloqla getsin. Sonra isə, əgər məsləhətçi tərəfini seçirsə, yenə də onu biznes görüşlərə və məhsul haqda görüşlərə dəvət edirik. Qruplarımıza daxil edirik. Yenə də kataloq təqdim olunur və StatusMark proqramını yükləyirik. Eyni zamanda biz yeni gələn insana belə deyərdim ki, 2 qulaqla, yox 4 qulaqla qulaq asmalıyıq, çox diqqətlə. Burada şərt o deyil ki, biz çox danışaq. Şərt odur ki, o nə istəyir, onu öyrənək. Yəni, onun fikri nədir? Ola bilər ki, biz uzun-uzadı danışaq,
Amma onun fikri heç bizdə deyil, tam başqa bir şey fikirləşir. Lazımdır ki, onun fikrini öyrənmək. Bu insan nə istəyir? Bu insana pul lazımdır mı? Və yaxud bu insan müştəridirsə, o yenə də ona nə lazımdır, nəyə imkanı çatır? Yəni, bunların hamısını biz ondan daha çox söhbət eləməliyik. Və əgər tutaq ki, o salonda işləyən bir saç ustasıdırsa, və tutaq ki, müştəri kimi qeydiyyatda geçmək istəyir. Ona bu zaman belə belə kənti bağlı belə bir imkan göstərməliyik ki, məsələn, siz saç salonunda işləyirsiniz, sizə çox yaxşı olar şampun və balzamları bir də alasınız, bil ki, özünüz istifadə eləyəsiniz və siz o xanımlar ki, gəlir saç kəstirməyə, saç düzümə etməyə, siz görürsünüz ki, məsələn, onun saçı zəifdir, qırıqdır, çox zəif saçları var, yaxud saçı tökülür, şikayət edirsiniz. Bizim bax bu şampunlardan bir dəst alıb salona qoysaq, siz onun çox gözəl saçını edə bilərsiniz və yaxud orada saçları yuyurlar, saçı yuyanda xanımlara istifadə edə bilərsiniz, onlar effekti görüb sizdən bu şampunu istəyəcək. Yəni, qarşınızdakı insana onun imkanlarını göstərməlisiniz. Məsəl üçün, masajistdir, ona masaj yağlarını təqdim edirsiniz ki, baxın, siz bunlarla işləyə bilərsiniz. Və yaxud tibb bacısıdır, ona bir çox şey göstərmək olar ki, siz hər evə gedirsiniz və insanlar sizə güvənir. Siz bir çay olsa təqdim eləyə bilərsiniz, şəkər adama iynə vurmaq yerisiniz, siz ona şəkər çayı dəvət təqdim eləyə bilərsiniz və s. və s. və yaxud müəllimədir qarşınızdakı, siz ona deyə bilərsiniz ki, şagirdlərinizin valideyninə yaddaşa görə məhsullarımızı təqdim eləyə bilərsiniz, özünüzdə göz yorğunluğu, beyin yorğunluğu olur, sizə bunları məsləhət görür. Yəni, qarşımızdakı insana onun imkanlarını göstərməli ki, onun üçün o rahat olsun, o seçim etmək və biznes partnyora keçmək. Bax belə, əsas qaydalar bunlardır. Deməli, öz tarixçəmiz, dinləmək, yaxşı-yaxşı dinləmək qarşımızdakini, hər iki variantı ona göstərmək. Məsələn, mənə TikTok-dan zənglər olur, adi bir məhsulu soruşurlar. Tutaq ki, Midvej Uşki tutaq ki, bunu soruşurlar və yaxud EPAM 44. Mən soruşuram ondan, sizə nənə rahat eləyir və yaxud arıqlamaq üçün bir çay istəyirlər. Mən ondan soruşuram, sizdə qəbizlik varmı? Sizdə, məsəl üçün, üzdə səpkilər varmı? Əsəbilik necədir? Məsəl üçün, saç tökülmə varmı? Və bu cavabları aldıqdan sonra mən ona deyirəm ki, sizə tək bir çay yox, yaxşı olar ki, bu məhsullar sizdə bu cürə dəyişikliklər edəcək, bu cürə yaxşı effekt olacaq. Və burada qeyd edirəm. İstəyirsinizsə, mən sizə bonus kart təqdim edirəm. Yəni, mən demirəm, mən sizi gəlin qeydiyyata salam, gəlin sizə kart açaq, belə demirəm. Mən deyirəm, mən sizə şirkətimizin bonus kartını təqdim edim. Siz alış etdikdən sonra sizə indirim gələcək. Və insan baxır ki, aha, mən buna düz məsləhət göstərirəm və ona xeyrini göstərirəm ki, sizə belə daha, çünki insanlar indi hər şeydə xeyir istəyir, hər şeyin daha keyfiyyətlisini, amma eyni zamanda qiyməti münasib istəyir və çox hətta təşəkkür edirlər ki, çox sağ olun, mən bu məhsulu, bu çayı daha baha qiymətə almışdım, heç mənə kart təklif eləyən də olmamışdı, çox sağ olun. Mən də deyirəm ki, baxın, bu sizin haqqınızdır öz endirimizdən istifadə etmək. Və əgər müştəri qrupunuz varsa, yaxşı olar ki, hər kəsin WhatsApp qrupu olsun müştərilər üçün, mən onu dəvət edirəm öz müştəri qrupuma ki, siz orada məhsullar haqqda məlumatlanacaqsınız. Bax, bu cürə, mənim dəvətim bu cürədir və müştəri kartı açmaq bu mənim üçün, düşünürəm, hamı üçün çox rahat bir addım olmalıdır. Çünki bu adi bir bonus kartıdır, marketdən alış edəndə necə ki kartımız olmur. Bu da bizim şirkətin bir bonus kartıdır və bunu biz hamıya gördüyümüz gündəlik bütün insanlara təklif edə bilərik çox rahatlıqla. Amma biznes tərəfə keçmək o artıq söhbət əsnasında daha ciddi, yəni əlavə gəlir istəyən insanlara və yaxud əsas gəlir istəyən insanlara təqdim olunur. Kimin sualları varsa buyurub verə bilər. Suallarınız yoxsa? Salam Tamara xanım, mən sual vermək istəyərdim.
Bayaq Tahirə xanım dedi ki, telefonla əlaqəni yaxşı qurmaq olmur. Bəs indi biz burada yaşayırıq, amma kimsə rayondadır. Mən ona təklif eləmək istəyirəm ki, yəni məndən qabaq kimsə ona təklif eləməsin. Mən onu necə dəvət eləyə bilərəm ofisə, uzaqdır yolu. Mən onu istəyirəm ki, öz qrupama qoşum, amma uzaq olduğuna görə bura dəvət eləmirəm, telefonla eləyirəm. O da alınıb alınmamağı qalır da. Yəni əslində ofisə çağırmaq o gələ bilməz axı, uzaqdır məsafə. Telefonla dəvət, ümumiyyətlə telefonla biznes dəvət və yaxud müştəri kimi dəvət bu o qədər də yəni yaxşı nəticə vermir. Mən bayaq qeyd elədim. Ola bilər siz qulağa qoşulmamısınız. Deməli, yaxşıdır ki, nastavniklan, yəni siz öz rəhbərinizə bunu deyin və üçlü video zəng, üç nəfər siz, həmən o dəvət etmək istədiyiniz adam və sizin nastavnik video zəng edirsiniz. Video zəngdə sizin rəhbəriniz onunla ətraflı danışır, şirkət haqqda bu dediklərimin hamısı orada gedir və həmin insan öz qərarını verir. Yəni video zənglə, çünki telefonla danışmaqla və yaxud səsli mesaj göndərməklə həmin effekt olmur. Göz gözə deyənlərdə, yəni üzbə-üz münasibətdə daha yaxşı effekt olur və insanın nə istədiyini görmək olur. Bu insanın marağı nədir? Bu insan nə istəyir? Yəni onu araşdırmaq, yəni ancaq üz-üzə münasibətlə olur. Ona görə, yəni əvvəldən vaxt təyin eləyirsiniz. Məsələn, saat 7, saat 8, məsəl üçün hazır olun, sizə zəng eləyəcək. Mütləq deməli qələm, dəftəriniz olsun, çünki qeydlər aparacaqsınız. Və o insan da məsuliyyətlə yanaşır ki, falan saatda mənə zəng gələcək, mən hazır olum. Bax, bu şəkildə də görüb təyin olunur. Çox sağ olun. Müştəri kartı, siz də sağ olun. Müştəri kartı bəzən fikirləşirlər ki, qoy mən kart açmayım, elə mənim adıma alsın, mən ona çatdırım məhsulu. Amma bu yanlış fikirdir. Hətta siz öz evdə olduğunuz, öz yaxın münasibətdə olduğunuz insanların belə ətrafı fərqlidir. Sizin bacınızın ətrafı fərqlidir. Sizin, məsəl üçün, hansısa bir qapı qonşunuzun ətrafı, hər kəsin öz ətrafı var. Ona görə müştəri kartı hamıya təklif olunmalıdır. Sabah o insan nəticə görəndən sonra bəlkə sizin biznes partnerunuz olur. Bəlkə o elə bir insan dəvət edir ki, həmin insan sizin ən əsas partnerunuz olur. Yəni ona görə də müştəri kartı hamıya təklif olunmalıdır ki, sabah kimsə sizi qabaqlayıb, hətta sizin ən yaxın insanınızı belə, yəni bu mənim ilk başlarda başıma gəlib, öz qapı qonşumu mən tədbirə gedəndə görmüşəm ki, başqa insan tərəfindən dəvət olunub. Hansı ki, tam bizim yəni çox yaxın münasibətdə olduğumuz qonşu. Sadəcə mən onda utanmışam, ya düşünmüşəm ki, sonra deyərəm və mən gecikmişəm. Onu tam başqa bir komanda, yəni başqası dəvət edib tədbirə və o ona da yazılır. Yəni belə hallar olur. Ona görə də fikrimizdə bütün əhatəvizi tutun. O siyahı məsələsi burada çox doğrudur. Siyahı tutmaq ona görə lazımdır ki, insanlar sizin gözünüzün qabağında olur və gündəlik kimlə danışmalısınız. O artıq siyahı da görünür. Çünki biz düşünürük ki, hamıya deyə bilərik, hamı bizim yadımızdadır, amma bu mümkünsüzdür. Siyahı olanda artıq dəqiqliklə görürsünüz ki, kim dəvət olunub, kim növbədədir, kimə bugün nə deyəcəksiniz. Yəni ona görə siyahının vacibliyi var, yəni bu işdə. Başqa sualı olan yoxsa sağollaşaq, vaxtınızı almayaq, qeydlər aparın. Mütləq həmişə Zoom-da qeydlər aparın. Çünki insana elə gəlir ki, hamısı yadında qalır. Amma bir müddət sonra yaddaşdan silinir.